Uşaqlığı dəcəl uşaq olur. Ne bileyim, idmançı olur. Ulan uşaq vaxtlarından, demək, 6 yaşından, haradasa 15-16 yaşına kadar idmana gedir. Ama çok uşaq olduğuna bakmayarak, her şey büyük adam için başa düşürdü. Yani anlayış o kadar idi. Ne bileyim, dəcəl olur. Futbolu çok sevirdi, idmanı çok sevirdi. Sonradan uşaqda büyüyünün sonradan yarışlara zaten getdi. Neyse sonradan dedi, yox yayma, mən ayrı fikirlərim var. O başladı, öyə qədər yanımcıl uşaq idi ki, işləyib atasına kömək eləmək istəyirdi ki, qoy atasına kömək olsun. Elə bir uşaq idi İsmət. Çox arzuları var. Həməşə elə istəyirdi yüksəklərə qalxsın, yüksəklərdə olsun. İl arzuları var idi. Bir işin dalından gedirdi, ərinmirdi. Hər şeyi istəyirdi ki, özü görə. Elə bir uşaq idi o. Qardaşım belə idi ki, mən üstümdə əsən bir insan idi. Mən düzü biraz ərkəsəyən olmuşam bacanlıqdan. O biraz həyatı görən insan oldu, değil mi? Yani biraz necəm, çatıcı necəm, diribaş olan. Elə bir insan idi. Ən böyük arzusu uşaqlıq vaxtı deyirdi ata, sən kimi sürücü olacaq. Başqa bir adam görürdüm onun gözümdə. Yəni, nəsə açılmayan bir kitab kimi görürdüm. Məsəl üçün, kənddə yaşayırıq da. Nə problemimiz olurdu? Elə bir uşaq olduğuna baxmayaraq, o problemimiz o qədər o dəqiqə başa düşüb, elə bir o problemləri bizlə yaşayırdı. Elə bir, dedim, ağa bir dayandı. Dedi, yox, gedirəm ayma. Övüydən çıxanda gülə-gülə çıxdı, getdi. Sonra zəng eləyirdim, hər şey eləyirdi, özü tez-tez danışırdı. Dedim, ay İsmət, nə ağrısız? Dedi, ayma, heç nə? Dedim, ay İsmət, çətinliyim, yox, ayma. Gelin əzbər tarix yazmaq idi. Deyirdi ayma, hər şey yaxşı olacaq, yaxşı olacaq, yəni heç bir narahat olma. Həməcə də yoldaşına deyirdi ki, mamama heç nə demə, hər şey yaxşı olacaq demə. Yəni bir dəfə, yəni bir dəfə heç nəyənin şey olmadı ki, yəni gilə yüzad olmadı ki, yəni bir əziyyətim, yəni həməcə deyirdi, elə bir yüksəklər, tarix yazıram deyirdi. Elə bir ona tarix yazmaq yönü bir qələbə kimi bir şey idi. Elə bir şeylərdir. Gedəndə də elə bir hünərlə getdi ki, yəni heç bir qoymadı ki, dedim, ay İsmət, gib sən bir bağırma basın. Dedi, ay May, mən gedirəm. Elə bir anlıq quş kimi getdi. Bizdə qız uşağı olmadığına görə elə bir hər məşə onları buyurub çağırırdım. Bu iki qardaşı Ağdamda olmuşdu. Bu da tapqara qoynuya düşmüşdü. Deyirdim, ay İsmət, niyə Hikmət həməşə öz kravatını özü yığır? Gülə-gülə qayt, dedi, ayma. Mənim heç vaxt kravatım olmuyor. Dedim, niyə, ay İsmət, sən kravatda yatmıyım? Dedim, mən səngər uşağıyam, ayma, dedi. Mən səngərdə, dedi, olmuşam. Sözlərindən hiss olunurdu. Deyirdi ki, yəni atamı çağırın, Rusiyyətdə idi papam. Deyirdi, atama deyin, tez gəlsin. Sonra elə hər zaman bizi Allaha tapşırırdı, Allaha əmanətə olun deyirdi. Uşaqları sənə də Allaha tapşırıram. Belə sözlər deyirdi. Həmişə də deyirdi ki, mən burada tarix yazıram. Yəni, qələbə ilə qayıdaram, amma tarix yazıram. Buradakı günlərimin hamısı bir tarixdir. Uşaq vaxtı qan dostu deyirlər. Biz ondan hətta barmağımızı kəsirdik də, yəni bir-birimizə vururduq ki, biz yəni qan dostuyuq. Vallah, bəlkə bunu heç kimə deməmişəm. Yəni, bununla yol gedəndə yəni, ən azı belə bir söhbət elədik. Yəni, dedik ki, yəni, bu yolun gedişi var, yəni qayıdışı olmaya da bilər. Yəni, bunu mən hardasa hiss eləmişdim. Yəni, ya olmur, ya mənmi? Yəni, 60% yəni, içində bir his vardı. Yəni, bu yolla gedirik də qayıtmaya da bilərik yəni. Sonuncu danışığımızda qızının ad gününü təbrik etdi. Yəni,
Sonra dedi ki, uşaqlarından axırıncı danışığı oldu, danışdı uşaqlarından. Allah qoysa, müharibə qutarsın, qələbə ilə qayıdaram, görüşərik dedi. İnşallah görüşərik, Allaha əmanət olun, belə sözlər deyirdi. Hərdən də deyirdi ki, ayma, televizorda nə deyirlər? Deyirəm, ay İsmət, filan yeri qələbə çaldılar, aldılar. Bax, mən bunu istəyirəm, deyir ayma, bunu istəyirəm mən. Mən o qızımı yaş eləyəmmədim, dedim, İsmət gələndə eləyəcəm. Dedi ayma, heç kəsə demə, 27-si günü öyə gələcəm bir gün. Ona pazarlıq elədim. 25 gün danışığında kendi dedi ayma, gələcəm. Elə və həmin bazar günüydü, stansıda bazar idi. Getdim ona pazarlıq zad elədim ki, uşaq da gələndə həm qoyaram apar orada saldatları yiyə, həm özü şey diyə. Sabah-sabah idi. Dedim, ay, heç bundan bir zəh gəlmədi. 26-sının sabahı idi. Elə bil, gecə narahat oldum. Ma deyirdir, çölə çıx, çölə çıx. Həmin gecə heç gecəni yatmadım. Sabah qədər dedim Allah, sabah tez açıla, bu nə idi? Allah xeyir eləsin dedim. Səhər-səhər idi. Bir də gördüm, qapımız döyüldü. Bacım, qardaşım gəlir. Dedim, nə olub, siz səhər-səhər bizə gəlsin. Dedi, İsmət yaralan. Sən demə, balam şəhid olunmuş, yaralanmış. Onun 27-si gəlməyi, 26-sı oldu. Şəhid kimi gəldi yanıma. Evlatları var, evlatlarımla. Bir anlı saldat görəndə elə bilirəm, gedir ki, havaqsa İsmət gələcək. Hər gün belə qapıya baxıram. Deyirəm, havaqsa qapı açılacaq, gələcək. Sağ olsun xalqımızı da. Yəni, dəstək oldular bizə. İstəmərəm heç kimin balasının ayağına bir daş dəysin. Mən də həməşə İsmətlə fəxr eləmişəm, bəlkə də nə qədər ömrüm var fəxr eləyəcəm. Balam elə bir iz qoydu ki, fəxr eləmişə bir izdir. Tarix də yazdı balam. Onun da tarix yazmaq hələ də qulaqlarıma gitmir. Soruşdum, ay İsmət, sənə lazım, dedi, ay, heç nə, mən tarix yazıram. Bayrağı da ki, qızı da bu dəqiqənə bayrağı görəndə ürəyə gedir onun. Elə bil, atası kimi bayrağı, vətəni sevən uşaq. Həmişə ağ paltarda, ağ atın belində görürüm. Elə bil, İsməti gözümün qabağına gətirəndə birinci o an gəlir gözümün qabağına. Məndən ötəri İsmət ölməyir. Keç gözümün qabağına gətirə bilmirəm ki, İsmət yoxdur. İsmət var, mənə elə gəlir, o bu dəqiqədə düşmənlə vuruşur hardasa. İsmət ölməyir. Mənim öz dünyam vardı. Belə bağrıma basardım, doğunca balamı iyiliyərdim. İyiliyərdim balam. O nəfəsini alardım ona, nəfəsimi ona verərdim ki, o yaşasın. Ana, mən şəhid oldum. Çox ağır. Çox. Çox ağır bir isti.
Mənim ağlıma gəlməndi ki, mən bu yaşımda mən qardaşımı itirəcəm. Onunla görüşmək üçün yani bütün dünyaları verərdim. Çox istəyərdim, çox. Yani o qədər darıxmışam, çox istəyərdim görüm. O günü gəldim o bayrağın altına. Dedim, ay İsmət qələmin çalın. Sənin bayrağını qaldırdılar yuxarı. O bayrağı qucaqladım. Sonra da kənd uşağı sağ olsun qapımıza gəldilər. İsmət'i yad elədim. Mən elə həmən dəqiqə bu bayrağı qucaqladım. Çünki o bayrağ üstündə bayraqla gəlmişdi. Ben dedim, ay, qələbə çalındı. Hər gün görürəm yuxumda. Sevinir deyir. Mən narahat olmayan, çox yaxşıyam. Mənim üçün nigaran qalmayın deyir. Çox yaxşı yerdəyəm, deyir. Şəhidlik zirvəsi hər adama qismət olmur, deyir. Mən də o zirvəyə ucaldım. Mən o zora da olmamışam. Şuşada, nə bilim, Xan kəndində, Qarabağda, ümumiyyətcə. Hökmən, oralar sakitləşsin, hər şey duyarsın, hökmən gedirəm. Ailəsini də aparacaq, Allah qoysa. Deyir, data, yaxından Allah qoysa, ermənilərin qulağını kəsib qaydayacaq. Tarix yazırıq, deyirdi. Prezidentimiz dediyi kimi tarixi dedi. Biz hərçənd dedi, məktəbdə yaxşı oxumamışam, yəni fərqlənməmişam. Amma deyirdi, sənin oğlun burada tarix yazır ata. Tarix yazırıq burada. Elə də oldu, şükür Allahın büyük gününə ki, heç olmasa şəhidlərimizin qanı yerdə qalın. Oğlu olanda çox sevinirdi. Deyirdi, çox şükür ki, iki balam var. 8 mart hədiyəsi oldu ömrümün axırına kimi. 8 martda olub oğlum. Ömrümün axırına kimi də 8 mart atasından hədiyə oldu. Oğlum da oğlum kimi 2783 şəhidimiz. Allah hamısına rəhmət eləsin. Onların qanı bahasına, canı bahasına torpaqlarımızı alın. Bu işi biz havasa görməliyik. Şəkilini atmışam evdən baş köşədən. Onun şəkili. Yəni hər gün baxıram. Öz-özümə deyirəm ki, nə lazım olsa indən sonra yəni onun ailəsinə, uşaqlarına. Mən bir bu borcumdur bir qohum kimi, dost kimi, yoldaş kimi. Yəni, həqiqətən fikirləşirəm ki, borcum nəsə müşkülləri tək olmasın. Olsa, tək mənim yox, yəqin hamının borcudur. Şəhidə nəsə kömək eləmək, şahid ailəsinə yaxşı yanaşmaq. Hər gün, yəni hələ bu şəhid olanlar bircə gün olmuyor ki, mənim yadımdan çıxsın. Hər gün nəsə bir xatirəsi, nəsə bir sözü, nəsə bir əməli yadıma düşür hər gün. Gündə bir 8 dəfə, 10 dəfə yəni. Həyəcanlanıram, danışa bilmirəm danışdıqca. Doğrudan qürur duyuruq. Allaha and olsun, bəlkə də elə bilirdim ki, bir tərəfim yoxdur. Elə 93-cü ildən alınan torpaqlarla əlaqədar elə bilirdik nəsə, nəyimizsə çatmır. İndi amma qürur duyuruq, vətənimiz hamısı alındı. Çox sağ olsunlar, ordumuz sağ olsun, qalan ordumuz sağ olsun. Qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Sağ olsunlar, qanlarından, canlarından vətən aldı bizə, qoydu, getdi. Qalan evlatlarına, gələcək evlatları bunlar çəkən əziyyəti çəkməsin deyə. Yenə vətən sağ olsun, torpaqlarımız alındı, bütövləşdik. Valla başımız dikdi. Nə deyərdim, Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bir də müharibə olmaz. Ancaq bir də müharibə olmaz. Gənclərinə nə deyə bilərəm? Deyə bilərəm ki, onu ki, siz də vətəninizlə fəxr eləyin. Vətəninizə xidmət eləyin. Heç qoymayın, belə düşman gözünü açmağa qoysun. Qoy görsün ki, Azərbaycan xalqının
gəncləri, nə də cəsur oğlanlardır. Mən də bütün şəhid anaların, şəhidlərimizin qabağında baş əyirəm. O yaralı əskərlərimizə Allah kömək üstlərində olsun həməşə. Onların səbəbinə, balalarımızın səbəbinə gəl, yaşayırıq biz. Mən həməşə qismətlə fəxr eləmişəm, ölənə qədər də fəxr eləyirəm. Çünki vətənə xidmət elədi, vətən borcunu verdi.